Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Onlayn təhsilə qayıtmağa heç bir əsas yoxdur. Təhsil işçilərinin 90% vaksinasiya prosesindən keçib. Bu sözləri Yeni Sabah Az Azərbaycanda noyabrda yenidən onlayn təhsilə qayıdılacağı ilə bağlı yayılan xəbərlərə münasibət bildirən tanınmış təhsil eksperti Elşən Qafarov deyib. O, pandemiya prosesinin operativ qərargah tərəfindən izlənildiyini bildirib, ölkədə pandemiya prosesi Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən izlənilib. Oktyabr ayı Azərbaycan üçün hər zaman təhlükəli olub. Koronavirus olmadığı zamanlarda da su çiçəyi, qızılca və müxtəlif qrip növlərinin yayıldığını müşahidə edirdi. Hazırda vəziyyət nəzarət altındadır. Ölkə üzrə 4472 məktəb var. 241 məktəbdə ənənəvi tədrisin dayandırılması tədris prosesinin onlayn formaya keçməsinə əsas vermir. Nəzərə almaq lazımdır ki, təhsil sahəsində çalışanların 90% peyvənd olunub.